Və bugündən 2023-2024-cü tədris ili üzrə Dövlət Ümumi Təhsil Müəssisələrinin məktəbə hazırlıq qruplarında tədris prosesinə start verilib. Məşğələlərdə ətraf aləmlə tanışlıq, savad təliminə hazırlıq və nitq inkişafı, bədii təfəkkürün inkişafı, məntiqi və riyazi təfəkkürün inkişafı, təsviri fəaliyyət, musiqi və fiziki mədəniyyət dərsləri keçirilir. Məktəbə hazırlıq qruplarının məqsədi 5 yaşlı uşaqların məktəbə hazırlıq mərhələsində inkişafı, tərbiyəsi və təhsili prosesini təşkil etməkdir. Məktəbə hazırlıq qruplarında həftə ərzində 12 məşğələ təşkil olunur. Bir məşğələnin müddəti 30 dəqiqə, məşğələlər arası fasilə isə 10 dəqiqə müəyyən edilir. Bu ilk addımlar şagirdlər üçün məktəbdən əvvəl öncəki müəllimlərin onlara düzgün yol göstərişi, onların nə bilim yazma, oxuma öyrənməsi, hərf davranış qaydaları, məktəbdə şagirdlərlə necə özlərini yola getmələri, nə bilim hər şeylər bu uşaqlar üçün çox vacib olan bir addımdır. Gələcəkdə mənə elə gəlir ki, birinci sinifə gedəndə uşaqlar artıq hazırlıqlı olacaqlar. Nitq inkişafına fikir verilir, məntiqə, riyazi bacarıqlar, dünya görüşü, ətraf aləmlə tanışdıq. Yəni ki, uşaqlar adaptasiya dövrünü sırf məktəbə qədər hazırlıq sinifində keçəcəklər. Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən verilən məlumata görə, məktəbə hazırlıq qruplarının yaradılmasında məqsəd 5 yaşlı uşaqların məktəb təliminə hazırlığı ilə əlaqədar psixoloji dayanıqlığını artırmaq, əhatə olunduqları ailəmə və təhsil mühitinə uyğunlaşdırmaq, onların ünsiyyət və birgə fəaliyyət bacarıqlarına yiyələnməsini təmin etməkdən ibarətdir. 2023-2024-cü tədris ili üzrə ümumi təhsil məktəblərindəki məktəbə hazırlıq qruplarına 2 oktyabr tarixdən məşğələlərə start verilmişdir. Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin tabeliyində fəaliyyət göstərən ümumi təhsil məktəblərinin məktəbə hazırlıq qruplarına ümumilikdə 5501 uşaq qeydiyyatdan keçmişdir. Bunların 2989-u Gəncə şəhər üzrə təhsil sektorunun tabeliyindəki məktəblər üzrə olmuşdur. Hazırlıq uşaqlarda oxumaq həvəsini, onların məktəbə emosional münasibətlərinin inkişaf etdirilməsinin möhkəmləndirilməsi, uşaqların məktəbə müvəffəqiyyətlə adaptasiya olunması üçün şəxsi sosial xüsusiyyətləri formalaşdırır. Məktəbə hazırlıq qruplarına 5 yaşı 2023-cü ildə tamam olan uşaqlar qəbul edilirlər. Tədris məşğələləri mayın 31-də başa çatır. Pərvin Abbaszadə, Seymur Əlizadə, Gəncə.